Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bildiyiniz kimi hazırda dərslər ənənəvi qaydada davam edir. Yalnız hansısa bir məktəbdə və yaxud da orta ümumi təhsil müəssisələrinin hər hansı bir sinifində virusa yoluxma faktları varsa o zaman lokal qapadılmaya gedilir. Yəni həmin siniflər 14 gün müddətinə karantinə alınır. Bunu Milli Azı açıqlamasında təhsil eksperti Elçin Əfəndi deyib. Ekspert bildirib ki, ən gec 2 həftə sonra müəyyən ərazilər üzrə məktəblər qapadıla bilər. Biz artıq görürük ki, yoluxma halları getdikcə artır. Ən gec 2 həftə sonra artıq müəyyən ərazilər üzrə qapadılmalara gedilə bilər deyə qeyd olunub.